Selamünaleyküm dostlar. Hər vaxtınız xeyirli, uğurlu və bərəkətli olsun. Bu gün aksiyamızın 10-cu günüdür ki, inşallah oturmuşuq. Siyasi məhbuslar olacaq, o cümlədən inancı xanımlar olsun, jurnalist xanımlar olsun. Bunu ilə bağlı və əzizlərimizin azadlığını tələb edirik. Bugünkü gündə bəzi məsələlər gəlir qulağımıza çatır. Həqiqətən bu şeylər bizi narahat eləyir. Ölkədə həqiqətən özbaşınalıq, repressiya, haqsızlıq baş alıb gedir. Bu kimi şeylərin qarşısını almaq üçün ya biz vəhdət eləməliyik, ya birliyimiz olmalıdır. Vəhdətimiz, birliyimiz olmasa, inanın Allaha, Əli Kərimin axırına da çıxacaqlar, Talib Bağırzadanın axırına da çıxacaqlar, bu siyasi məhbus qadınların axırına da çıxacaqlar, öldürəcəklər, bir cür yolla zəhərləyəcəklər. Bu şeylərin qarşısını almaq üçün bizim bir dənə çıxışımız, bir dənə yolumuz var. Ancaq dirənməli, hansı ki Avropa ölkələri, o cümlədən yaşadığımız Almaniya dövləti öhdəlik getirib ki, insan haqları ilə bağlı və demokratiyanın beşiği olan Almaniya bugün bunlardan tələb eləməliyik ki, bugün demokratiya, azadlıq uğrunda, insani dəyərlər uğrunda mübarizə aparan şəxslərimiz bu günləri şərlənib, həbs olunub, bugün ölüm təhdidi, bugün biz belə bir məlumat almışıq ki, Əli Kərimli haqqında ki, Əli Kərimli ölümlə təhdid eləyiblər. Bu günləri zəhərləyə də bilərlər, onu öldürə də bilərlər. O insanlar öz azadlıqlarını xalqa görə qurban elədilər. Biz gərək bugünkü gündə vəhdət eləyək, birlik eləyək, qardaşlıq eləyək, bu əzizlərimizin sesini dünyaya çatdıraq. Sağ olun, Allah'a emanet.